Türkiyədə baş verənlər əlbəttə ki, dünyanın diqqətindədir və dünyadan dünən gecədən etibarən bütün dünya liderlərinin reaksiyaları, mövqeləri gəlir. Buna az sonra biz diqqət edəcəyik. Rusiyanın mövqeyi maraqlıdır. Bu iki dövlət münasibətlərini yenicə nizama salmışdı. Maraqlıdır, hazırda Türkiyə necə görünür Rusiyadan? Bu barədə biz Rusiya müxbirimiz Akşin Sabiroğlundan məlumat alacaq. Akşin, hər vaxtınız xeyir olsun. Bəli, bunu deyim ki, hər vaxtınız xeyir olsun. Türkiyədəki hərbi çevrilik cəhdi Rusiyada da həqiqətən böyük həyəcanla izlənilir. Gecə saatlarında Erdoğan hökumətinin devrildiyini manşet xəbər kimi elan edən Rusiya mediası, ancaq bugün səhər saatlarından etibarən hərbi çevrilik cəhdinin uğursuzluqla nəticələndiyini etiraf etməyə başladı. Rusiya rəsmiləri də Türkiyədəki hadisələrlə bağlı bəyanatlarını verməyə başladı. Gecə saatlarında Rusiya hökuməti tərəfsizliyi, yəni açıqladığı bəyanatlarda tərəfsizliyini qorusa da, ancaq daha sonra bu çevrilişin uğursuzluqla nəticələndiyini anladığı üçün Erdoğan hökumətinə dəstək bəyanatları verməyə başladı. Mən bir məsələyə toxundum. Akşin, əslində mən bir məsələyə toxunum. Gecə boyu biz canlı bağlantıdaydıq və məlumatlar daxil olduqca izləyirdik. Bütün dünya liderlərini üzü Amerika Birləşmiş Ştatlarından, Obamadan tutmuş bu yana mövqelər az çox gəlirdi. Məhz bu münasibətlərin elə yenicə düzəlməsinə baxmayaraq, məhz Rusiyadan, Lavrovdan daha belə deyim konstruktiv fikirlər gəldi. Yəni, bu o məsələnin Rusiyanın, Türkiyənin konstitusiyası çərçivəsində həllini məqsədə uyğun gördüyünü bildirdi. Bəli, Sergey Lavrov dünən gecə saatlarında John Kerry ilə görüşməsindən sonra hadisələrlə bağlı ilk bəyanatı o verdi və tərəfləri qan tökülmədən məsələni həll etməyə çağırdı. Ancaq bundan sonra daha sonra Rusiya vətəndaşlarına da evlərindən çıxmamağı tövsiyə etdi. Buna baxmayaraq, Rusiya bu məsələdə mövqeyini tam olaraq bəlli etmirdi. Səhər saatlarından etibarən isə Dmitri Peskov ilk açıqlamasını verdi və Putinin də bu məsələnin konstitusiya zəminində həll edilməsi gərəkliyini, vacibliyini vurguladığını dedi. Bunu dediyim ki, bu cəhdin uğursuzluqla nəticələnməsi əslində iki ölkə münasibətlərinin daha da yaxşılaşmasına səbəb olacaq. Çünki analitiklər belə hesab edir ki, hərbçilər daha çox NATO və Amerika ilə münasibətlərin yaxşılaşmasını istəyirdi. Onlar hakimiyyətə gəlsəydi, bu da iki ölkə münasibətlərinə mənfi təsir göstərəcəkdir. Ancaq təəssüflə bunu deyim ki, Türkiyədə baş verən hadisələr iki ölkə arasındakı turizm münasibətlərinə həqiqətən də mənfi təsirini göstərəcək. Çünki bugündən etibarən Rusiya Türkiyəyə bütün təyyarə səfərlərini təxirə salıb və bildiyiniz kimi bugünlərdə iki ölkə arasında charter səfərlərinin də başlaması müzakirə olunurdu. Bu hadisələr səbəbindən charter səfərlərinin başlaması da böyük güman ki, təxirə salınacaq. Çox sağ olun, Akşin, təşəkkür edirəm. Bu Rusiyanın mövqeyidir. Türkiyədə baş verən hadisələrlə bağlı biz bütün dünyanın liderlərinin bu məsələyə münasibətini qeyd elədim ki, sizə təqdim edə bilərik və eləcə də İranla birbaşa bağlantıda biz deməli İranın məsələyə mövqeyini də almaq imkanımız var. Hansına vaxtımız çatırsa, zəhmət olmasa mənə deyərdiniz. İranla bağlantı yaradaq. Nəvid Danışvər bizimlə birbaşa bağlantıdadır. Nəvid, hər vaxtınız xeyir olsun. Salam, sizin də vaxtınız xeyir olsun. Nəvid, İrandan Türkiyə bu son gün ərzində necə göründü? İranın mövqeyi necədir? Bəli, mən əvvəldə bunu deyim ki, bugün səhər saatlarından İranda müxtəlif iclaslar olubdur. Ən əsası İranın Milli Təhlükəsizlik Şurası idi ki, prezidentin rəhbərliyi ilə bu iclas keçirildi. Səhər saatlarında, səhər saat 6-7 arasında bu iclas keçirildi. Ondan başqa İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif 3 dəfə danışıb və
və bunu istəyirəm xatırlayım ki, müxtəlif iclaslar olubdur. Bu iclaslarda ən əsas əhəmiyyətlisi budur ki, İranın Xarici İşlər Naziri zəng eləyibdi, Türkiyəli nazirlə danışıbdı və öz dəstəyini deyibdi ki, biz dəstək eləyəcəyik axırına qədər qanunla təşkil olunan dövlətdən dəstək eləyəcəyik və himayət eləyəcəyik. Müxtəlif məsələlər olubdur. Amma Akşin də dediyi kimi, bir başqa məsələ ki, böyük problem yaradıbdır İranlılara, Türkiyədə olan turistlərdirlər ki, hələ oradan çıxa bilməyiblər. Amma İranın Tehran mərkəzi havalimanından xəbərdarlıq ediblər ki, bir neçə saat gələn saatlarda açılacaq və həm də bunu deyiblər ki, 3 boş təyyara göndərilibdir İstanbula və Ankara'ya ki, İranlı turistlər ki, havalimanında qalıblar, icazə verilibdir ki, onlar çıxsınlar və havalimanından istifadə etsinlər və Türkiyədən çıxsınlar. Amma digər məsələ budur ki, hələ İranın Ali Dini rəhbəri və prezidenti Həsən Ruhani heç bir telefon ya digər əlaqə vasitəsilə Rəcəb Tayyib Ərdoğanla açmayıbdır. Amma deyirlər ki, bu məsələ problem deyil, çünki İranın dövləti və dövlət tərəfindən sözücüsü və Xarici İşlər Naziri Türkiyə ilə tamamilə əlaqədədir və 3 dəfə ya 4 dəfə telefonla danışıbdır. Çox sağ olun, Nəvid, təşəkkür eləyirəm. Bu bizim İrandan müxbirimiz Nəvid Danışvəri idi.